Qaz ağrılarından qarın masajı. Hələ də məlum deyil ki, qaz ağrıları nədən yaranır. Amma adətən qaz ağrıları 2-ci həftədən başlaya bilər və təxminən 6-cı həftəyə qədər davam edir. Narahatlıq axşamlar eyni vaxtda başlayır və uşaq ağrıdan bərk ağlayır. Masaj təmiz, isti və rahat əllərlə edilir. Hərəkətlər dairəvi şəkildə aparılır. Bani. Əllərlə körpənin qarnını isindirmək vacibdir ki, ona spazmla mübarizə aparmağa kömək edəsiniz. Hərəkətləri yavaş-yavaş və əlləri qarnın üzərinə sıx şəkildə basaraq etmək lazımdır. Hərəkətlərin istiqaməti saat əqrəbi istiqamətində olmalıdır. Sağ qabırğaaltı nahiyəni kənardan keçirik ki, qaraciyəri zədələməyək. Əgər körpə bərk və həyəcanlı şəkildə ağlayırsa, masajı təxirə salmaq daha yaxşıdır. Körpəni qucağa alıb qarnını özünüzə sıxın.